Çok... Kim yaxşı oxuya bilmir? İndi hal-hazırda şovbinizdə çoxunun səsi yoxdur. Sayaq. Çoxunun deyil, sayaq. Adbaat sayaq. Ayşə Əlizadədir. Orxan Babazadədir. Sonra... Bu təzə cavan uşaqlar çıxıb. O vardı. Sevil Sevincidir. Ya mən bunların səsi yoxdur, qabağa çəkənlər var. Ona görə də oxuyurlar. Çox sağ olun. Və sizcə şov biznes aləmində kimin səsi yoxdur? Kim yaxşı oxuya bilir? Üzeyir. Sonra? Məncə bir dənə o. Şov biznesdən də ki, heç kim. Başlıq heç kim. Şov biznesdə heç kimin səsi yoxdur? Var ya, çox az yəni, heç kimə bərabər bir şeydir. Vasif Məhərrəmli misal üçün səsi yoxdur. Sonra, nə bilim, Ədalət Şükürün səsi yoxdur. Ondan sonra yadına düşənlərdən. Səidə Sultan səsi yoxdur. Mən yadımda qalanlar bunlardır. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Azərin. Heç kimin səsi yoxdur. Azər. O... Yaxşı, siz mənə başa salın, şov biznes nədir? Biznesdir də, pul qazanmaqdır da. Gəlib toyda 100, 500 manatı 10 dəqiqə oxuyur, çıxıb gedir. Deməli, bu biznesdir də. Onlar nə müqənnidir? Deməli, heç kimin səsi yoxdur. Heç kimin səsi yoxdur. Sözü düzü, bugünkü biznesdə olanlardan... Heç kim. Müğənnilərdən kimin səsi oxuşmayır? Kimin bir dənə... səsi yoxdur, yoxdur. Adını gedir. Əksəriyyətinin. Heç kim. Kimin ad çəkin, zəhmət olmasın, ad. Adı çəkmək kimin səsi var? Adam deyilsiniz. Mən deyirəm ki, heç kimin səsi yoxdur. Mən bir dənə Azər xanım var, Azərin də. Bir dənə onun səsini bəyənim. Bəyənirsiniz. Ümumiyyətən, yəni, özənin səslərini deməyim. Yəni, özəni düzəməli aparmırlar da. Yəni, səviyyə baxımından. Kimdir o özlərini düz apara bilməyənlər? Məsəl üçün, Eza Seyidcəhan, sonra Nadir Qafarzadə və bəziləri. Bəziləri də oxuyanda səsləri var, amma düşük-düşük mahnılar oxuyurlar. Yəni, cavanları nəzərdə tuturanda. Yəni, adlar yadımda qalmayıb, amma çox şit mahnılar oxuyurlar. O baxımdan. Valla desəm, Mir Yusiflə Rüyadan başqa hamısından. Ələmində kimin səsi yoxdur? Sizcə kim yaxşı oxuya bilmir? Yaxşı oxuya bilməyəm. 90%. Sözün açığı isə baxıram ki, şov biznes ələminə. Hamısının biraz böyük çıxır, 90%-in səsi yoxdur. Arasında 3 nəfər, 5 nəfər varsa oxuyur. Rüyanı və bəzi bir ikisinin çıxmaq şərti ilə qalanan heç birisi. Yeni bir mahnı var, bu Zamiqin axırıncı mahnısı var, eşidimsiz. Yəni o çox köhnə mahnılardandır. İlham Əquliyev da onu çox gözəl ifa eləyib. Hamı qulaq asır o mahnıya, amma o mahnı başdan ayağı xaricdir və səhvdir. Özündən boğazlar eləyir, nə bilim, külkün mahnını bərbad edir, amma hara baxsan o qulaq asırlar. Oxuya bilmir, yəni Günay İbrahimli, nə bilim. Sürü ki, çox deyib, Allah o qədər saymaq olar ki. Bizim mühəndəyiz qulaq asmır amma çıxır. Mənə üçün belə hamısı da, necə deyək, şeysim. Qulaq sən deyiləm ümumiyyətlə, bizim şuan, bizim xoşlamam. Sevdə Yahyayeva mənim o qədər xoşum gəlmir səsindən, yalan deyərəm. Valla çox da əslində deyək fikrim də yoxdur, ona görə deyə bilmərəm. Məsələn, Nadir Qafarzadə ola bilər, yaxşı. Nadir Qafarzadə deyə bilər. Sizcə səsi yaxşı deyər. Mən xoşlanmam, yəni, mən maxınlarını demək olar ki, eşidirəm, sizə çevirirəm, kanalı çevirirəm. Hansı, kimin səsi yaxşı deyil? Yaxşı oxuyan var ki, yaxşı oxusun. Hamısı o yaxşı oxuyur sizcə? Təxminən 5%. Yaxşı oxuya bilməyən deməyim, oxuya bilən bir deyim. Mənim zövqümcə Azərbaycanda hazırda qadın müğənnilərin içində ən güclü musiqi duyumu olan məhz Agün bəylər. Onu yalan deyirəm, onu deyir, kimin sağlığını təhsilə yedirəm. Kimi dinləyirsiniz? Ən çox və açdığımdan Röyadır, Agün Kazımova atıb eləncələr. Bəs kimin səsi yoxdur? İki nəfər şov biznesini çəkdiniz, bəs yaxşı oxuyan kimin səsi yoxdur? Belə bir səsi xoşuma getməyənlərdən zatdır, nədən adı, Fahir zatdır eləncələr.